Allah rahmet eylesin bir daha onun yakınlarını. Amin bu. Çok sağ olun bana söz verdiğinize göre. Bu tedbiri teşkil edilen, bu tedbiri bugünkü günde bu cür yaradan ve bizi bu tedbire davet edilen ilk növbədə Xıdır müəllimə, bu məkanın sahibi Qiyas müəllimə oturub ve bizim hörmətli ağsaqqallar minnətdarlığımı bildirirəm. Mən bəlkə də burada ola bilsin indi var, yani ki sözsüz ki var, no hesab edirəm ki az indi burada gənclər də var. Mən həyatımda mənə o xoşbəxtlik nəsib olub ki, mən Zəlimxan Yaqub, Zəlimxan müəllimdən iki dəfə bir masa arxasında əyləşib, bir məclisdə əyləşmişik, demişik, gülmüşük bir süpür arxasında. Və mənim bu insan barədə ilk növbədə öz şəxsi təəssüratlarımı bölüşəcəm sizlə, sonra isə sözsüz ki, bu dahi şəxsiyyətin, sözün əsr mənasında dahi şəxsiyyəti, bir insan kimi, bir şair kimi, bir elinə, obasına, vətəninə, yurduna bağlı bir insan kimi, sinəsi dolu olan, sinə dəftər olan bir şəxs kimi, sözsüz ki, nə qədər danışsaq, danışıb tutarası deyil. Bu insan məclisdə, mən onunla bir məclisdə oturanda özüm-özümdə belə bir fikirə gəldim və özümü bu fikirdə tutdum ki, bu insan şeirlə fikirləşir. Bu insanın hər bir kəlməsi, hər bir cümləsi, hər bir düşündüyünü şeirlə, misrayla ifadə edirdi. Çox, necə deyim, belə məzəxoş, yəni o məclisdə o qədər söhbətlər elədi ki, rəvayətlər, lətifələr, cürbəcür dedi, güldü. Allah ona qəni-qəni rəhmət eləsin. Belə bir insanlar, elə bəyək ağsaqqalla söhbətdə qeyd elədim ki, öz xalqı üçün bir aparıcı qüvvə olur. Yəni, xalqın mənəvi aparıcı qüvvəsi, xalqı öz arxasından çağıra biləcək, xalqa mənəvi yol göstərə biləcək insan, Zəlimxan müəllim kimi insanlar olur və çox əfsuslar, belə insanlar çox-çox azdır. Yəni, və çox qısa ömür sürürlər belə insanlar və tarixi məkanda çox nadir dünyaya gəlirlər, nadir insanlar olurlar. Rəhmətə gəlməsi xəbərini işləyəndə vallahi özüm-özümü belə bir fikirlə tutdum ki, Səməd Vurğun kimi bir dahi xalqımız, Səməd Vurğun kimi bir dahi, bir qaya, bir dağ itirdi. Yəni bizim şeiriyyatımız, bizim mədəniyyətimiz, bizim bu yaradıcılığımız və heç onların da bir qırağa qoysaq, bir insan kimi, bir şəxsiyyət kimi, bir ictimai xadim kimi bir dağ itirdik. Nə eləməliyik? Yəni bu dünya belə qurulub, elə Səməd Vurğun öz sözlərinlə desək, bir yandan boşalır, bir yandan dolur, sirrini vermirsiz yaşa dünya. Biz gəldi gedər isən yaşa dünya. Allah gəni-gəni rəhmət eləsin. Və arzu eləyərdim ki, bizim, yəni elə mən özüm olaraq, mən hər halda özüm hələ cavan hesab edirəm. Yəni belə bir insanlardan örnək götürək. Mənəvi cəhətcən, yəni deməyim odur ki, oturaq şeir yazaq, nə bilim, ədəbiyyatla məşğul olaq. Bir insan kimi, mənəvi tərəfdən bu insanlar bizim üçün örnək olsun. Bu insanlar bizim üçün həyatımızda müəllim olsun. Bu belə də olmalıdır. Bizim xalqımızın gözəlliyi, bizim xalqımızın əsrlərimizdiyi və xüsusiliyi ondadır ki, biz ağsaqqalı, biz öz xalqımızın öndərlərini həmişə tanımışıq. Və elə bu baxımdan da mən Azərbaycanımızın, Azərbaycan xalqımızın, Azərbaycan dövlətimizin ulu öndər Heydər Əliyevin, Allah ona da rəhmət eləsin, Zəlimxan Yaquba verdiyi qiymət, yəni hər hara getsə, hər bir mədəni tədbir, hər bir belə ədəbiyyata həsr olunmuş tədbir, xalq yaradıcılığına həsr olunmuş tədbirlərdə Zəlimxan Yaqub
Ulu Önder'in yanında olurdu. Ulu Önder Zəlimxan müəllimi özünə bir o sahədə bir məsləhətçi kimi bir yanı yanında bir o cür necə deyim sizə. Dağ idi də bu insan yani şifahi ədəbiyyat, yani xalq ədəbiyyatı sayəsində bilmədiyi şey yox idi. Yani sinə dəftər idi. Otursun saatlarla şeir desin və yorulmasın və nəsə yadından mı çıxsın, nəyəsə unutsun, elə bir şey yox idi. Və sözsüz ki, Zəlimxan Yaquba dövlət tərəfindən və Cənab Prezident İlham Əliyev tərəfindən verilən qiymət, dövlətin qiymətləndirdiyi yüksək, ən yüksək zirvə onun xalq şairi olmasıdır. Yəni, bundan yüksək zirvə, bundan yüksək ad, bundan yüksək san yoxdur. Mən indi o, demirəm, o müxtəlif, o, nə bilim, o hansısa mükafatların laureatı və s. və yalaxır, bunlar öz yerində. Ancaq bu xalq şairi olması o zirvədir. Və o zirvəyə çatmaq, o zirvəyə nail olmaq artıq deməkdir ki, sən tarixə düşdün, sən tarixdə qaldın və əsrlər keçəcək, vaxtlar ötəcək, nə bilim, belə məclislər yaqın ki, qurulacaq və Azərbaycan xalqının yaddaşında Zəlimxan Yaqub daim yaşayacaq, daim qalacaq. Allah rəhmət eləsin. Hörmətli Zəlimxan Yaqubu sevənlər, əziz dostlar, həqiqətən də sizin bura yığışmağınızdan bu daha özünü göstərir ki, bu Zəlimxan Yaquba bəslədiyiniz hörmətdir. Həqiqətən də mənim özümün də dəfələrlə o gözəl insanla, o dahi insanla bir neçə dəfə ünsiyyətdə olmuşam. Mən böyük qardaşımdan uzun illərdir Zəlimxan Yaqub dostu edib. Həyat yoldaşımın babası Osman Sərvəli birbaşa Zəlimxan Yaqubun ağsaqqalı və ona atalıq edib. Onun formalaşmasında böyük onun əməyi olubdur. Hər il Zəlimxan Yaqub gəlib Gürcüstana keçəndə həmişə Osman Sərvəlinin qalxıb qəbrini ziyarət edibdir. Bir dəfə mənim qaynatam sual verib ki, Zəlimxan müəllim, artıq üçün siz yaşlaşırsınız, niyə əziyyət çəkirsiniz? Deyib ki, mən istəyirəm, mənim bu ağsaqqala, yəni ki, hörmət bəslədiyimi bu gənclər görsün və ondan nümunə götürsünlər ki, ağsaqqala qarşı belə hörmət edəmək lazımdır. Həqiqətən də Zəlimxan Yaqub tək Azərbaycanın yox, o cümlədən də bütün Türk dünyasının gözəl şairi, görkəmli şairi olubdur. O, şair olmağının əlavə həm gözəl ictimai xadim olubdur, həm məşər elinə, obasına, vətəninə bağlı insan olubdur. 10 il Azərbaycanda Milli Məclisin deputatı olubdur. Cənab Prezidentimiz həm şöhrət, həm şərəf ordenindən təhd təltib edibdir. Onun 20-dən çox qoyub getdiyi bu əsərlər, mən sizə deyim ki, indən bilir necə əsrlər də, yəni ki, o yaşayacaqdır və heç vaxtı bu gözəl insan, bu dahi insan heç vaxtı heç kimin yaddaşından çıxmayacaqdır. Allah rəhmət eləsin, o qəbri nurla dolsun, yəni ki, o bizim üçün, yəni ki, dünyasını dəyişmir. Biz həmişə onu bir dədərdim, var kimi yaddaşımıza saxlayacaq. Allah rəhmət eləsin. Çox sağ olun, buyurun, əyləşin. Bəli, qəlmə əzizlərim, hər çıxışın özündə görürsünüz ki, nə qədər gözəl kəlmələr var. Bəlkə də hamının ayrı-ayrılıqda, yaddaşında nə dərəcədə Zəlimxan haqqında söz var, xalq şairi haqqında söz var. Allah hamımıza can sağlığı versin. Nə qədər Zəlimxan sevərlər var. Hamısına Xudavənd aləmdən arzu edirəm, elində, obasında, gələcəyində inşallah bu 100 ildə bir də yaransa, 1000 ildə bir də yaransa həmişə yaranmış olsun. Şairin yazdığınla, dediyinlə əlaqədar ömrü boyu ölümü də yadından çıxartmayıb. Lap cavan vaxtlarından mı deyim,
sonradan mı deyim, her defa yazanda görürsen ki orada ölüm hakkında balaca bir nese bir qeydiyyatı var. Bir şiirinle ben size okuyayım, ondan sonra bizim hörmətli Xıdır müəllimə söz verəcək, buyursun söhbət eləsin, deyir: Arlar, gül mənəm, qoyun üstümə, məndən nə çəksəniz, saf çəkərsiniz. Başımın ətri bürüyüb dünyanı, söz gülşənində keyf çəkərsiniz. Durnalar, yerləri göylərə qatdım, sizinlə uçmağa hər vaxt can attım. Elə ki torpağın altında yattım, məzarım üstündə səhv çəkərsiniz. İnsanlar, ürəyim ulu təkmələr, bu dünyada başım nələr çəkdi nələr. Hansı vaxt Zelimxan ölüb desələr, elə bircə dəfə of çəkərsiniz. Hamza can sağlı. Xıdır müəllim, buyurun, zəhmət olmasa. Xıdır müəllim də öz məktəbli illərini məktəbdə oxuyan dövrdə yaş səviyyələri cüzi miqdarda bir-birindən fərqli olsa da elə məhlələr də bir olub, bir yerdə böyüklər, daha gözəl aşkar yer, daha gözəl, belə deyim, söylər. Buyurun. Bütün bugün yığışan millətimizə, xalqımıza minnətdarım. Mənim kimi, kəpənəsi kimi, borçalı kimi, Azərbaycan kimi millətim var, elim var, günüm var. Deməli, biz bunu təşkil etməliydik və eləmişdik. O cümlədən bizim dəvət də deyil, bizim məsləhətimizə uyğun olaraq həmi Yekaterinburq şəhərində olan konsullarımız, həm də Şahin müəllimin əlbəttə məsləhəti ilə bu işlər təşkil olunub. Bunu bütün, yəqin ki, gələcəkdə həm televiziyada, həm internetdə, hər yerdə qeyd olunacaq və yayılacaq ki, biz Azərbaycanlılar hədəf yerə burada yaşamırıq, əlimizdən gələn işi görürük. Mən Zəlimxan Yaqubla demək olar ki, burada oturanların hamısından daha çox təmasda olmuşam. Çünki 1951-ci ildə, 52-ci ildə mən anadan olmuşam, 50-ci ildə Zəlimxan Yaqub. Evlərimizin arasında bir təxminən 100 metr məsafə var. Eyni cığırla, eyni yolla, eyni məktəbə barabar gedib gəlmişik. Uşaqlığımız 10-cu sınıfı qurtarana qədər bir yerdə keçib. Hətta universitetdə oxuyanda da eyni vaxtda oxumuşuz. Universitetin kitabxanaçılıq fakültəsində Zəlimxan Yaqub, kimya fakültəsində mən oxumuşam. 2 il fərq olmaq şərtilə. Ona görə Zəlimxan Yaqub məndən ötəri daha çox əzizdir, daha çox itki itirmişəm. Əlbəttə, bütün hamımızdan bir yerdə elə bir şəxsiyyət hər 100 ildən bir gələr. Yəqin ki, 20-ci, 21-ci əsr Zəlimxan Yaqub yetirmişdi. İkinci bir şəxsiyyət bir də gec gələcək. Deməli, bugün yanvar ayı bizim üçün həm şərəfli, həm də xoşa gəlməyən aydır. Birinci şərəflisindən danışım. Bugünkü gün Kəpənəyisi kəndinin gözəl bir ailəsində, Yusif müəllimin ailəsində bir oğlan uşağı dünyaya göz açdı. Fikirləşdilər, düşündülər ki, bunun adını nə qoyaq? Mənim bildiyimə görə, daha uşaqlı vaxtından sonra da kitabların yazdığına görə, Yusif müəllim bunun adını Zəlimxan qoydu. Zəlimxan o vaxtın modda olan adlardan biriydi. Çünki Çeçen xalqının Zəlimxan adlı milli qəhrəmanı 30-40-cı illərdə milli qəhrəmanı olub, onun haqqında kitablar yazılıb, kino filmlər çəkilib və Yusif müəllim də fikirləşib ki, mənim oğlum bəlkə gələcəkdə həmən yolunu gedə bilə, elə həmən Çeçen xalqının milli qəhrəmanının adını Zəlimxan Yaqub qoyub. Bu şərəfli gündür, 21 yanvar ayı. Amma kədərli gün oldu ki, 16 gün çatmadan öz yübləyinə Zəlimxan Yaqubu yola saldıq. Bu da bizim kədərli günümüzdür. Deməli, 65 il, 21 yanvarı şərəflə qeyd edirdik, amma 66-cı ildə bunu belə bir vəziyyətdə qeyd edirik. Zəlimxan Yaqub uşaq vaxtlarından başlayaraq
şeirə həvəsi, mən 4-də, o 6-cı sınıfda oxuyanda şeirə həvəsi başlandı. Bir gün kəndə hay düşdü, aləm qarışdı bir-birinə deməzsəm, Yusif müəllimin oğlu Zəlimxan Allah vergisi verilib şeir yazır. Kənd əhalisi 60 il bundan qabaq belə şeylər o qədər də düşünmürdü, hamısı kəndçi idi. Yəni vergi verilir, bunlar hər bir tərəfdən nə olan şeydir, nə yazır, nə eləyir. Dedilər ki, bəs Zəlimxan şeir yazıb, onun ən birinci şeiri Meşə bəyə şeiri oldu. Yəni kasıb ailə, usul müəllim, məktəbin müəllimi idi, anası Güllü xanım da evdar qadındı. Kasıb ailə, müəllimi də bilirsiniz o qədər böyük maaş almırdı. Bu meşəyə odun qırmağa gedib, yəni odun gətməyə. Meşə bəyə qabağını kəsir ki, olmaz bu gün odun gətmək. Nəyə görə? Çünki meşəyə komissiya gəlir, odun aparsanız suda verərlər, tutarlar nəbrini. Onda Zəlimxan Yaqub elə orada da Meşə bəyənə şeir yazdı. Həmən şeirlə bu gəldi bu zürriyə çatdı. Həmən şeiri çox yerdə yoxdur, amma burada oxumaq istəyirəm, iki kubletdən ibarətdir. Uğuna çıxmışam, qırma könlümü, nahaqdan qaldırma, hay məhər dayı. Sən mənə qıymadın bir quruş ələ, meşənin qoynunda saldın bəlbələ. Qoyunun kəl suysunu, bığlarım şişə, kirpiyin az qalır gözümü deşə, inan ki səsindən bezibdir meşə, vələz, palıq deyir, vay məhər dayı. Bax, həmən bu şeir gətirdi Zəlimxan Yaqubu, Zəlimxan Yaqub inlədi. Bu misralarla o işinə başladı. Nəhayət 8-ci sinifdə, bu 6-ci sinifdə olan şeirdir. 8-ci sinifdə Zəlimxan Yaqubun Bolnis rayonunda Qələbə Bayrağı adında bir qazet çıxırdı. Qələbə Bayrağında bunun Şota Rustaveli, böyük gürcü şairi Şota Rustaveliyə bir şeir yazmışdı. Həmən şeir Qələbə Bayrağında çıxandan sonra bu daha da puxtələşməyə başladı və nəhayət orta məktəb qurtarıb üst Duharya, Bakıya hamımız kimi doğma vətənimizə, el obamıza yazılıb yaratmağa, oxumağa getdi. Birinci il hamı kimi qəbul ola bilmədi. Deməli, Universitetin Ədəbiyyat Fakültəsinə, Filologiya Fakültəsinə imtihanlarını verdi, qəbul ola bilmədi. Kör peşman qayıtıb doğma kəndə, kolxozda bir il fəhlə işlədi. O zaman bilirdiniz, kolxozdan israf qaparmasa ikinci il götürmürlər. Və ikinci il məcburiyyət qarşısında qaldı. Ucuz olsun deyinə, qəbul olun deyinə, yoxsa qəbul olmasa əsgər yaparaqlar. Kitabxanasının fakültəsində qəbul oldu və nəhayət işinə davam elədi. Deməli, 71-ci ildə, 70-ci ildə mən birinci kursda oxuyanda, o üçüncü kursda oxuyurdu. Hüseyin Arifin yaradılıq gecəsi keçirilirdi həmən günü. Onda Zəlimxan, gözəl bir cavan oğlan 17-18 yaşında verilişi aparan Zəlimxan Yaqub idi. Görür, nə böyük bir insanın verilişini Zəlimxan Yaqub aparırdı. İnanırsınız mı, zalda bəlkə minlərlə adam var idi. Həmən gündən Zəlimxan Yaqub universitetin fəxri tələbəsi kimi adını qazanmışdı. Və Bəxtiyar Vahabzadənin ad günündə Osman Sarıbəlinin və sonra Süleyman Rəhimovun 70 illiyində hamısında Zəlimxan Yaqub aparıcı rolunu oynuyordu. Sonradan Ədəbiyyat və İncəsənət qazetində onun şeirləri çıxmağa başladı. Deməli, axırda o aşıq poeziyasına ən yaxınlaşmağa başladı. Aşıq poeziyası çünki Borçalı mahalının, Qazaq xalqının, ümumiyyətlə bir zonanın qanına ilinə keçmişdi. Bu aşıq poeziyasını birinci Aşıq Ələsgərdən, sonra Şəmşirdən, nəhayət Borçalaşlarının Aşıq Hüseyin Sarasızdan, Əmrah Gülməmmədovdan, Kamandar Əfəndiyevdən bunlardan mayalandı və Aşıq poeziyasında daha şeylər yazmağa başladı. Mən onu demək istəyirəm ki, Zəlimxan Yaqub axırda 50 illiyinlə əlaqədar olaraq, hamısını saymağa dəymir, 50 illiyinlə əlaqədar olaraq dövlət başçımız, ulu öndərimiz hələ onda sağ idi. Deməli, 17 yanvar 2000-ci ildə ona şöhrət ordeni təqdim elədi. Özü şəxsən, öz əlimlə. Bir ay fərqinlə Gürcüstan Respublikası
Şevirnaz da ona Şərəf Nişan ordeni verdi. Böyük iki devletin, böyük mükafatına layık görüldü. Bu o demektir ki, Zəlimxan Yaqub ömrünü hədər verməmiş öz sözlərinə görə. Və nəhayət o iki çağırış Azərbaycan millət vəkili seçildi. Yəni 95'ten 2005'inci ilə qədərə. Ancaq talih təbiyyət ilə gətirdi ki, 2008'inci ildə Aşıqlar Birliyinin, Birliyinin iclası keçirilir, qurultayı keçirilir daha doğrusu. Qurultayda Zəlimxan Yaqub həm də Azərbaycan Aşıqlar Cəmiyyətinin sədri seçildi və ölən gününə qədər həmən cəmiyyəti sədri yerlədi. Zəlimxan Yaqub haqqında çox danışmalar, vaxtımızı almaq çox istəmirəm. Mən onu bilirəm ki, bu adam bir yalnız Kəpənək kəndindən yox, Borçalı'dan yok, Azerbaycan'dan yok, bütün Türk dünyasından gitti. Allah ona rahmet eylesin, torpağı yüngül olsun. Ne kadar biz varız, o yaşayacak. Belki de bizden sonra milyonlar yaşayacak. Çok sağ olun, dikkatinize göre. Çok sağ olun, Kıdır Məllim. Çok düzgün təsvir elədiniz.